Səmailin 2-0 hesablı qələbəsiylə bitdi. Zirəni məğlub etdi. Paytaxt təmsilçiləri və bu son pillələrdəki mübarizəni daha da qızışdırır onlar. Səmail futbolçuları son pillədən xilas oldular. Kəfəz turnir cədvəlinin son sırasına yuvarlandı. Ötürmə dəqiq olmadı. Murat Xaçayev topu itirir. Fuad Bayramov zərbə endirə bilər özü. Fuad Bayramov zərbə endirir və top direğin yanından keçdi. Başdəmirov, Emin Zamanov, irəli ötürmə, Amil Yunanov topu ram edir. Bahadır Əziyev qüvvətli zərbə endirir ancaq. Topu qapının üstündən vurur Bahadır. Todorovskidən sağ tərəfə. Terens Tistel sürətlidir. Terens Tistel qabaqlayır Rəhman Daşdəmirov. Tistel sona qədər mübarizə apardı, ötürmə mərkəzə. Kamran Əliyev, Kamran Əliyev zərbə endirir və əllə oyun. Əllə oyuna görə penalti təyin olunur. Sumqayıtın qapısına Rəvan Əmzəzadə epizoda yaxın idi və tərəddüd etmədən 11 metrli nöqtəni göstərir. Qarşılaşmanın baş hakimi təkrar indi göstərir bizə. Bax, bu da epizod. Abu Bakar və Kamran Əliyev zərbə indirir. Yerdə olan dayaq əli məsələsi var. Bilmirəm indi bu. Vara baxacaq. Bəli, vara baxacaq. Rəvan Əmzəzadə. Varın verdiyi qərar önəmlidir. Penaltinin təyin olunmama ehtimalı var. Və böyük ehtimalla mənim fikrimcə təyin olunmayacaq. Bəli, bəli, bəli. Təyin olunmadı. Bu dayaq əlidir. Və buna görə ola bilsin bu qayda davam edir. Çünki FIFA-da qaydalarla bağlı tez-tez dəyişikliklər baş verir. Sumqayıt futbolçularındadır. İrəni ötürmə. Abubakar qapçı ilə üzbəyüz. Abubakar zərbə indirir və qol! Kərim Abubakar! Hesabı açır. Yeni transferi çempionatda ikinci qolunu vurdu. Bu da təkrar. Kərim Abubakar sol ayağı ilə topu uzaq güncə bax belə göndərir. Sumqayıtın 9 nömrəsi. İbrahim Aslanlı topu oraya daxil edir. İbrahim Aslanlı birbaşa qapıya zərbə və top direğin yanından keçdi. Komanda yoldaşlarına tapşırıqlar verir. Bu isə bir qədər əvvəlki epizod. Fuad. Bahadır Əziyev, Rəhman Daşdəmirov qapı qarşı ötürür top, zərbə indirilir və top direğin yanından keçir. Yaratdığı dördüncü təhlükəli vəziyyətdir bu. Kamran Quliyevin baş zərbəsindən sonra top direğin yanından keçdi. Terens Tistel irəli ötürmə, Abubakar yenə sürətlidir. Kərim Abubakar, Cəlal Hüseynov cüssəsi ilə top uzaqlaşdırır, ardınca topu komandasında saxlayır. Ötürmə cərbə meydançasına, zərbə imkanı var, zərbə mükəmməl olaydı Bayramovda. Mükəmməl oynayır Sumqayıtın qapçısı. Bu da bir qədər əvvəlki epizod, Rəhman Daşdəmirovun ötürməsi zərbədən sonra. İrəli ötürmə. Vüsal İskəndərli cərbə meydançasında, Vüsal qapı qarşısında ötürmə, hətta bu zərbə idi, qapçıdan qayıdır top, Terens Tistel. Təkrarı bir daha izləyirik. Zərbədən sonra Rəşad Əzizli topu uzaqlaşdırmağa çalışdı. Cəmin meydançasını ötürməyə Kamran Quliyevi keçir top. Bahadır Əziyev, Bahadır Əziyev, alatı rəqibini Bahadır Əziyev və Aydın Bayramov. Ötürmələr izləyirik Sumqayıtın dostlarına. Abubakar digər tərəfi seçdi. Terens Tistel qapçı ilə üzbəyüz. Terens Tistel burada nə etməyə çalışdı Tistel? Nə etməyə çalışdı? Bir-birlərini aldatmağa çalışdılar orada. Nihad Quliyev, Elvin Məmmədov aldatdı. Topu rəqibə hədiyə etdi. Vüsal İskəndərli və Cəlal Hüseynov qaydanı pozmayıb deyir. Qaydalar çərçivəsində epizod. Qapı qarşı ötürmə, zərbə imkan var idi və orada hakim küncdən zərbəyə işarə edir. İncələnir hazırda. Todorovski rəqibin formasından tüp çəkib tez buraxdı.
İşare verilir. Elvin Məmmədov ötürmə cərimə meydançasına. Zərbəyə imkan var idi və offside. Offside və maçın final fiti. Qarşılaşmanın final fiti. Rəvan Həmzəzadə görüşü yekunlaşdırır. Gərgin keçən, maraqlı keçən 90 dəqiqə. Kərim Abubakarın vurduğu yeganə qolla Sumqayıtın qələbəsi ilə bitir.